Xalqımızın tarixinə qanlı yanvar faciəsi kimi daxil olmuş 1990-cı il 20 yanvar hadisələrindən 29 il ötür. Qubada keçirilən anım tədbiri Şəhidlər Xiyabanından başladı. Rayon İcra Hakimiyyətinin başçısı Ziyəddin Əliyev xiyabandakı kompleksin önünə tər qərənfillər düzdü. Qeyd edək ki, Quba rayonundan 270 qəhrəman vətən övladı şəhidlik zirvəsinə ucalıb. 208 nəfər sağlamlığını itirərək qazi şərafəti qazanıb. Onlardan 2 nəfəri 20 yanvar şəhidi, 3 nəfər isə əlildi. 1990-cı ilin yanvar qırğını nə qədər faciəli olsa da, Azərbaycan xalqının iradəsini, milli azadlıq uğrunda mübarizə əzmini qıra bilmədi. Həmin müthiş gecədə həlak olan vətən övladları Azərbaycan tarixinə parlaq səhifə yazdılar. Xalqın milli azadlığı, müstəqilliyi üçün yol açdılar. Bugün müstəqil Azərbaycan dövlətinin tarixinə 20 yanvar şərəf və qəhrəmanlıq səhifəsi kimi yazılıb. 20-ci əsr boyu xalqımıza qarşı yürüdülən məkirli siyasətin növbəti təzahürü məhz 1990-cı il 20 yanvar günüdür. Sovet rəhbərliyinin himayədarlığı ilə başlayan Dağlıq Qarabağ hadisələri, Azərbaycan xalqına qarşı soyqırımı və Azərbaycanlıların indi Ermənistan adlandırılan ərazidəki əzəli torpaqlardan qovulması bu siyasətin mərhələləridir. Keçmiş Sovet dövlətinin hərb maşınının həmin gün Azərbaycan xalqına qarşı həyata keçirdiyi hərbi təcavüz insanlığa qarşı törədilmiş ən ağır cinayətlərdən biri kimi qalacaq. Milli azadlıq və ərazi bütövlüyü uğrunda mübarizəyə qalxmış dinc əhaliyə silahlı təcavüz nəticəsində yüzlərlə günahsız insanın qətlə yetirilməsi və yaralanması totalitar Sovet rejiminin süqutu ərəfəsində onun cinayətkar mahiyyətinin bütün dünyaya bir daha nümayiş etdirdi. Qeyd edək ki, anım tədbiri Quba şəhər qəbristanlığında uyuyan 20 yanvar şəhidi Raqib Hüseynovun məzarının ziyarəti ilə davam etdirildi. Rayon ictimaiyyətinin nümayəndələri erməni təcavüzü zamanı vətən torpaqlarımızın müdafiəsi yolunda candan keçən şəhidlərimizin də məzarları üstünə tər qərənfillər düzdülər. Məzarı Hüseyni kənd qəbristanlığında olan 20 yanvar şəhidi Elçin Qeybullayevin də xatirəsi ehtiramla yad olundu. Əlifşət Sadıq, Dünya Müstəqil Teleradio Şirkətinin Şimal Bürosundan.